Sumqayıt təhsilinin flaqmanlarından olan Texniki və Təbiət Elmləri Liseyində təşkil olunan Novruz Bayramı möhtəşəmliklə yadda qalıb. Tədbirdə öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Çıxış edən liseyin direktoru Rüxsarə Məmmədova pedaqoji kollektivi və şagirdləri Novruz Bayramı münasibəti ilə təbrik edib. Daha sonra ədəb-bədii kompozisiyalar nümayiş etdirilib. Şagirdlər rəngarəng çıxışları ilə izləyicilərdə xoş ovqat yaradıblar. Bir-birindən maraqlı səhnədiklər, rəqslər və şeirlər tədbiri daha da ahəngdar edib. Qeyd edək ki, əsrlərin sınağından çıxmış mənəvi dəyərlərimizi, adət-ənənələrimizi özündə yaşadan Novruz, insanlar arasında birliyin və mehribanlığın möhkəmləndirilməsi, onların bir-birinə mərhəmət və diqqət göstərməsi kimi sağlam bir təməl yaradıb. Novruz bayramı sağlamlığın, firavanlığın başlanğıcıdır. Novruz başdan başa ruh yüksəkliyi, əmək coşqunluğu, torpağa, insana məhəbbət bayramıdır. Elə bu məhəbbətlə bağlı yaranmış Novruz tapmaca, atalar sözü və adətlərində ulu babalarımızın müdrik dünyaya görüşü, humanist baxışları, həlim qayğıkeş təbiəti özünü göstərir. Novruz bayramı gecə ilə gündüzün bərabərləşdiyini xəbər verən ilk bahar günüdür. Novruzun qeyd edilməsi yeni ilin, yazın ilk gününün qarşılanması anlamına gəlir. Öz fəaliyyətində milli mənəvi dəyərlərimizin qorunmasına və dünyada təbliğinə böyük önəm verən neçə-neçə tarixi mədəniyyət abidələrinin yenidən qurulmasına, muğam musiqi müsabiqələrinin, beynəlxalq festivalların keçirilməsinə, xarici ölkələrdə müxtəlif sərgilərin təşkilinə, bir çox digər iri miqyaslı layihələrin reallaşmasına nail olan Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə Novruz bayramı UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına salınıb. BMT Baş Məclisi tərəfindən Beynəlxalq Novruz günü barədə qətnamə qəbul edilib. Qədim zamanlarda bir sıra xalqlar yaz fəslinin gəlməsini təbiətin canlanması ilə bağlayıb. Bu münasibətlə şənliklər keçirib, onu yeni ilin başlanğıcı kimi bayram ediblər. Bəzi qədim inanclara görə kainat dörd ünsürdən, su, od, torpaq və küləkdən yaranıb. Məhz bu səbəbdən də hər il Novruz bayramından əvvəl 4 çərşənbə qeyd olunur. Şəmistan Fikrətli Elbrus İsmailov bugün informasiya proqramı üçün.